Azərbaycanın 44 günlük vətən müharibəsindəki möhtəşəm qələbəsinə həsr edilən yeni kitab işıq üzü görüb. 44 gün anbaan rəsmi xronika adlı kitab Tiaz Press nəşriyyat evi tərəfindən çap edilib. Sözü gedən kitabda Ali Başkomandan İlham Əliyevin və 1-ci Vitse Prezident Mehriban xanım Əliyevanın 44 gün ərzindəki bütün çıxış, müraciət və müsahibələrinin mətni sosial şəbəkələr vasitəsilə paylaşdıqları məlumatlar toplanılıb. Qeyd edək ki, 44 gün anbaan rəsmi xronika adlı 644 səhifəlik kitab tanınmış jurnalist Famil Cəfərli tərəfindən tərtib edilib. Belə bir kitabın ərsəyə gətirilməsi deyəsə, əslində elə vətən müharibəsi günlərində yarandı. Səbəb çox aydın idi. Müharibənin getdiyi günlərdə bu savaş haqda minlərlə yerli və xarici mənbədə min cür informasiya almaq, elə bir o qədər də rəylər, şərhlər oxumaq olardı. Amma onların çoxu bəzən yarımçıq, ziddiyyətli, bəzən də necə deyərlər, kirli olurdu. 44 gün boyunca nəinki təkcə Azərbaycan, ümumiyyətlə bütün dünya bu savaşla bağlı ən son, ən dəqiq, ən dürüst xəbərləri isə yalnız Azərbaycan prezidentin dilindən eşidirdi. Biz də bunları xronoloji ardıcıllıqla bir kitaba topladıq ki, həm də gələcəkdə tədqiqatçıların iş asan olsun.